2011-ci ildə Əl-Qaidə terror qruplaşmasının lideri Üsamə Bin Ladenin Pakistanda məhv edilməsi əməliyyatı daha çox səhnələşdirilmiş əməliyyata bənziyir. Heç nə onun həmin vaxt hadisə yerində olduğunu təsdiqləmir. Bunu məlum əməliyyatdan sonra araşdırmalarda iştirak etmiş Pakistanlı jurnalist deyib. Rəsmi versiyaya əsasən Bin Laden 2011-ci ilin mayın 2-sində Əfqanistandan helikopterlərlə Abbottabada göndərilən Amerika Birləşmiş Ştatları xüsusi təyinatları tərəfindən öldürülüb. Əməliyyatdan sonra hadisə yerində işləmiş Pakistanlı jurnalist Süheyl Abbas isə Abbottabaddakı əməliyyatı tamaşa adlandırıb və bildirib ki, öz sifətini dünyada və daxildə qorumaq üçün bu əməliyyat Amerika Birləşmiş Ştatlarına lazım idi. Biz əminik ki, Bin Laden həmin vaxt binada yox idi, ancaq ailəsi bir neçə ildir ki orada yaşayırdı, deyə Bin Laden'in qoşusu Raja Harun deyib. Onun sözlərinə görə Laden'in öldürülməsi ilə bağlı Amerika Birləşmiş Ştatları və Qərb mətbuatının yaydığı məlumatlara şəhərdə hər kəs təəccüblənmişdi. Sonra həm yerli, həm də xarici jurnalistlər gəlməyə başladı. Daha sonra Obamanın ən təhlükəli terror təşkilatının rəhbərinin ortadan qaldırılması və cəsədinin dənizə atılması ilə əlaqədar bəyanatları və təbrikləri yayımlandı. Bu ki, axmaqlıq və gülüncə idi, deyə Harun bildirib. Əməliyyatdan sonra Amerika Birləşmiş Ştatları rəsmiləri bəyanat verib ki, terrorçu liderin meydi tanınıb və dəfin yerinin digər terrorçular üçün kulta çevrilməməsinə görə dənizə atılıb.